Bakıda dəhşətli hadisə baş verib. 7-ci mikrorayonda Abay Kunanbayev küçəsi 18 A ünvanında yanğın baş verib. Binanın blokunda qaz sayğacından qaz sızıb, elektrik xətləri qaz sayğacına yaxın yerləşdiyindən sızan qaz alovlanmağa başlayıb. Nəticədə binanın blokundakı elektrik xətləri yanıb, əraziyə Fövqəladə Hallar Nazirliyinin yanğın söndürənin xidmətinin 4 texnikası və canlı briqadası cəlb edilib. Onlar alovun qarşısını almağa müvəffəq olublar, binanın sakinləri təxliyə edilib, elektrik və qazın verilişi dayandırılıb. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə yanğın nəticəsində elektrik şiti, 5 paqonometr elektrik xətti və bir qaz sayğacı yanıb.